Oktay Şirəliyevin kızının boynunda xaç və Moskvada tutduğu vəzifə, Moskva ətrafında tutduğu vəzifə haqqında bugünlərdə məlumat yayıldı. Bir məmurun ki, ailə özvü, mürtəddir, öz dinindən imtina eləyib, belə adamın dövlət postunda qalması dövlətə qarşı cinayətdən başqa bir şey deyil. Dövlət məmuru ilk növbədə xalqına xidmət etməmişdən qabaq, ailəsində tərbiyə elədiyi uşağa görə zardehliyi daşımalıdır. Tərbiyə verdiyi evlada görə məsuliyyət daşımalıdır. Bir insan ki, evlada dini, dil, mədəni tərbiyə verə bilmirsə, o Azərbaycan xalqına heç nə verə bilməz. Belə adamlar hökumətdən bir an əvvəl qovulmalıdırlar. O adamın öz işidir, hansı dini qəbul eləyir. Mənim Oktay Şirəliyevin ailə məsələlərinə qarışmaq niyyətim yoxdur. Köməkçisi ermənidir, özü bilər. Erməni dostları var, özü bilər. Amma erməni dostu olan, boynunda xaç daşıyan, dinindən imtina eləmiş bir adamın atası Azərbaycanda vəzifə sahibi ola bilməz. Bu qanun olmalıdır. Azərbaycan üçün yazılmamış qanun olmalıdır. Hökumət dərhal adamları vəzifədən uzaqlaşdırmalıdır. Çünki Azərbaycanın dövlət postları strateji postlardır. Azərbaycanın strateji postlarında taleyinə Azərbaycanın məsuliyyət daşıyan insanlar əskər kimi postlarında dayanmağı bacarmalıdırlar, ölməyə hazır olmalıdırlar. Azərbaycan xalqının hər vətəndaşını, hər evladını öz evladından ayırmamalıdırlar. Bunlar Azərbaycanın əhalisi əksərən müsəlmandır. Öz evladı xristiyan olan, xristiyanlığı qəbul edən, hətta deyirlər ki, Qriqoryan xristiyanlığını qəbul edib, erməni kilsəsində xaç suyuna çəkilib. Belə deyilən deyənlər də var. Mən onun şəxsi məsələsinə, şəxsi seçimdə, şəxsi işlərinə qarışmıram. Amma bu qızın atası Azərbaycanda vəzifədə qala bilməz. Bu qızın atası Azərbaycanda vəzifədən qovulmalıdır. Uşaq tərbiyə eləyə bilmədiyinə görə. Çünki onun Azərbaycan səhiyyəsinə xidməti də uşaq tərbiyə eləməsi kimi ola bilər. Status TV kanalımıza abunə olun, videolarımızı bəyənin.